Bura yay tətili gəlir. Amma... Gəlin görək, bu yay tətili biz uşaqlarımız üçün necə keçirməliyik? Uşağım dərs ilinin yorğunluğunu necə atmalıdır? Havalar isinəndən sonra, yaz fəslə gələndən sonra istəyirsən ki, uşaqlar artıq yorulublar. Tətili yadda qalan fərqli necə edə bilərəm? Bizim uşaqlıq yay tətilərimiz həqiqətən maraqlı keçirdi. Nə etsəm övladım bu yayda həm əylənər, həm də öyrənər. Şagirdin yay məktəblərinə qoyulması, yay kamplarında iştirakı mühümdür. Unudulmaz yay tətili planı analar məktəbində olacaq. Baş sponsor Nesquik Kakao. Sponsor Siraton Keçi Buynuzu Bəhməzi.